sizin dünyaya nə qədər dəyər yaratdığınızı anlamaq üçün lazımdır. Bu mənfəət adı alır. Sizin əməyiniz nəticəsində əlavə dəyərlə ifadə olunmuş şəkildə. Siz faydalı bir şey yaşadırsınızsa, xidmət satırsınız və ya proqramlar yazırsınız və buna görə mükafat alırsınız. İşinizin nəticəsi saxlamaq üçün bu dəyəri rahat bir formaya salmaq lazımdır. Beləcə, pullar yaranır. Dəyərin universal ekvivalenti. Bir dönərə bir veb-sayt mübadiləsi də çətin ki, kiməsə qane etsin. Pullar dəyərin universal ölçü vahidinə çevrildi. Dəyər saxlamaq və mübadilə etmək üsulu oldu. Bunların dürüst və şəffaf işləməsi üçün vasitəçilər lazımdır. Bu vasitəçilər banklar oldu. Bank bəzi insanların pullarının yığıldığı və başqalarına kredit şəklində verdiyi yerdir. Banklar faizlər arasında fərqdə qazanırlar. Bəziləri əmanətlər üçün daha az faiz alır, digərləri kreditlər üçün daha çox faiz ödəyir. Bu bazarın görünməz tərəfidir. İştirakçıların davranışını idarə edən stimullar sistemi. Kimsə daha çox imkan əldə edir, kimsə daha az tələbdən, risklərdən və səmərəlikdən asılı olaraq. Bütün bankların bir baş bankı var, Mərkəzi Bank. Bütün mərkəzi banklar da öz rəhbəri var, Beynəlxalq Hesablaşmalar Palatası. Məhz bu mərkəzi banklar pul emissiyası ilə məşğul olurlar. Onlar istər kağız əskinaslar, istərsə də rəqəmsal formada yeni pul vəsaitlərini çap edir və ya dövrəyə buraxırlar. Lakin təkcə pul çap etmək azdır. Axılanacaq mallar da mövcud olmalıdır. Əgər mal istehsal olunmursa, pullar dəyərsizləşir. Buna görə də pul çapından əlavə istehsalı da nizamlamaq lazımdır.